Hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün çox gözəl görünüşü olan asan düsullu, hər bir xanımın evdə hazırlaya biləcəyi yüngül dekorlarla, bahar abu havalı, novruz ətirli, tortun bəzənişi və yığılış qaydasını sizlərə göstərəcəyim. Dediyim kimi tort bəzənilməsi çox asandır. Siz də hazırlayın. Gözəl süfrənizə biraz da gözəllik qatın. İndi isə keçək tortumuzun yığılış qaydasına. Mən əvvəlcədən biskvitlərimizi hazırlamışam. Üzərini gözəlcə südlə isladırıb, sonra Rafaelə kremi əlavə edirəm. Və badam tikələri. Bunu hər birimiz bilirik ki, Rafaella badamla daha gözəl olur. Badamsız təsəvvür etmək olmaz Rafaellanı. Mən tortu axşamdan yığmışam. Səhərə qədər soyuducuda dinlənib. Vaxtınız varsa siz də bu qayda ilə edə bilərsiniz. Axşamdan yıxsanız daha rahat olar işiniz. Budur, soyuducudan çıxartdım. Kənarlarına yüngülcə qanaş çəkirəm. Biskvit tikələri örtülsün deyənə. Çəkdikdən sonra yarım saat boyunca soyucuda saxlayırıq. Üzəri bərksin. Sonra ikinci qat qanaşını çəkəcək. Mən bütün videolarımda qeyd etdiyim kimi bu videoda da qeyd edirəm. Qanaşımız ürəyiniz istədiyiniz 400 qram şokolada su hamamında əridirsiniz. Sonra otaq temperaturunda olan 200 qram kərə yağı ilə birlikdə mikserdə gözəlcə çalırsınız. Qanaşımız hazır olur. Soyucudan çıxartdım. Çaldığım qaymaqlı kremi tortumuzun üzərini kənarına bununla örtürəm. Tələsmədən səliqə ilə
heç bir çətin iş yoxdur. Tək ki, sevə-sevə edəsiniz. Və sonra şirniyyat torbamıza yaşıl rəngdə krem əlavə edirəm. Tortumuzun kənarlarına ot şəkli veririk. Bunların hamısını bir qayda ilə etmək olmaz. Biri biraz alça, biri biraz hündür olmalıdır ki, ota oxşasın. Dediyim kimi bu qayda ilə biraz səbir lazımdır, təmkin. Bu qədər Hasan. Budur, tortumuzun kənarları hazır. İndi isə üzərinə əvvəlcədən hazırladığım yazıları yazıram. Bu arada deyim ki, bugün ilin axır çərşənbəsi axşamıdır. Hər birinizi təbrik edirəm. Süfrəniz bol olsun. Evinizdən gülüş səsi əksik olmasın. Bütün xalqımın bayramını təbrik edirəm. Yazısını yazdım. İndi isə əvvəlcədən hazırladığım xırda çiçəkləri tortun üzərinə yerləşdirirəm. Burada ağır dekora ehtiyac yoxdur. Dediyim kimi, kim necə bacarırsa xırda çiçəklərlə tortun üzərinə bəzəyə bilər. İndi bütün evlərdə şəkər bura paxlava hazırlanıb. Tortumuzun üzərinə şəkər bura paxlava yerləşdiririk. Budur, demək olar ki, tortumuz hazır. Bu arada deyim ki, əgər videomu baxıb bəyəndinizsə, abunə olsanız, daha məmnun olaram. Bəyən düyməsini basmağı unutmayın. Şərhlərinizi yazın. Budur, Novruzumuzun kəpənəklərini də qoydum. Bahar kəpənəsi təsəvvür etmək olmaz. Tortumuz hazır. Allah'a emanet olun. Yeni videolarda görüşene kadar.